Hər vaxtınız xeyir. Bugün yenə də Cəlilabaddayıq. Cəlilabadda biz əskərimiz, ürək qüsurlu əskərimiz hərbi xidmətə yola salınıb. Komissiyadan keçməyinə baxmayaraq, hərbi komissiya ona düzgün rəy verməyib. Hal-hazırda Cəlilabad rayon mərkəzi xəstəxanasının təcili yardımının köməyi ilə həyətə qaytarılmış əskər atası danışacaq o barədə. Özünü təqdim edərdiniz. Səməd İnqilab Azadoğlu, Cəlilabadın Mikayil Sabakinin. Uşaq haçan gedib hərbi xidmətə? Uşaq 8 aydır. Hara gedib? Ağdam. Neçəsi nömrəli? Hansı yerdə? 190 hərbi hissədə. Sizdə bu xəstəlik irsidir, yoxsa tək bu uşaqda əmələ gəlir? İrsi xəstəlikdir. Bu xəstəlikdən dünyasını dəyişən var sizdə? Bəli. Gənc adamlar, hə? Elə dördüzdə bayaqları. Bəli, bacım. Dünyasını dəyişir. Başqa da qüsurlar hələ davam eləyir. Bəs bu dediniz ki, hərbi komissarlığa, Cəlilabad hərbi komissarlığına bu uşaq təqdim eləyəndə dedim ki, bunun ürək qüsuru var. Niyə apardılar? Dedi, heç yerimiz, bu keçib gedən şeydir. Bu xidməti zamanı dedin ki, mütəmadi getmişəm bunu dalıcan. Orada belə bir hal nəyə qədər baş verib? Necə tutub bunu ürək? Çox olub, elə iki dəfə papanı yaparıblar. Keçirdə özündən uşaq gedir. Özündən gedir, yıxılıb bu vəziyyətdə. Hasan gəlib evizə bu son günündə. Neçə gündür gəlib? 5 gün. Neçə dəfə tutub 5 gündə? 3 dəfə. Bugünkü gedin ölmüşdü. Bugünkü ölmüşdü. Necə oldu köməklik olundu? Cəlilabadın təcili yardımı olmasaydı keçilmişdi. Vaxtında gəlməsiydi, bəli, vaxtında çatdı, bəli. Gətirib hal-hazırda Cəlilabad rayon mərkəzi xəstəxanasındadır. Bəli. Necə yardım göstərildi? Yap gözəl. Hələ uşaq ayınmayıb amma, ha? Yox, uşaq ayınmayıb, onlar o surətdə ora gəlir. Belə xəstənin hərbi hissədə olması nə dərəcədə düzdür? Qulluq edə bilməz. Qulluq edə bilməz, ha? Qulluq edə bilməz. Bəs necə qulluq eləyir? Kimin əvəzinə göndərilir? Bu hərbi hissəyə... Bu pulların əvəzinə. Özə hərbi hissə Qarabağdan atır. Bəli, erməni ilə qabaq. Yox, 190. 190 yenə də orada yetişdirilir də, kəşfiyyatı da orada yetişdirilir. Bəs sizin övladınız bu cür xəstə olduğu halda, siz mütəmadi orada hərbi hissə komandirinə və... Demişəm, komandirinə də demişəm, papan nədir, getdim həkimə dedim. Dedin ki, bir oğlum, bir qızım var. Əslində heç bunlar hərbi hissəyə çağırılmamalıdır. Nəinki bu hərbi hissəyə göndərilib, özü ön hissəyə gedib, hazırlanıb orada. Niyə buna tədbir görülmək? Kimə müraciət edirsən? Prezidentinə nə istəyirsən? Prezidentin kömək istəyim də, buna köməklik eləsin bunun malicəsi ilə əlaqədar. Məsələn, bu uşaq hərbi posta olarkən, deyək ki, hərbi tutdu bunu rəyi. Bunun avtomatı necə olacaq? Bunu kim götürür? Bu adamın gönlünün üstündə... Elə səhər erməni də gəlində gəlib çıxacaqdı üstünə. Bunun üstündən keçib, qırğın qoparda bilər. Düzdür, bunun kəşfiyyatı var, filanı var, bəsmə yana. Elə deyək ki, Azərbaycan Respublikasının prezidentinə bu barədə geniş məlumat verir ki, bu hərbi hissədə baş vermişək, bizim bütün dövlətin qurucusu, onun müdafiəsi hərbidən doğru, yəni sərhəddən doğru. Hərbidə bugünləri sağlam saldat yetişdirir. Bir yola salmalı olun. Siz də könüllü olaraq övladınızı hərbi hissəyə vermişsiniz. Çox sağ olun, gözəl atasınız. Bir övlad ola, onu da hərbiyə verəsən. Bən nə istəyirsə, nə inəsin ölkə prezidenti bu uşaqdır? Ondan xarş edim ki, köməkli geləsin də bunun xəstəliyinə əlaqədar. Yararlıdırsa, xidmətdə saxlasın. Yararlıdırsa, olmayısa bu vəzifədə bu gedib ürəyə gedir də bu qulluq eləyə bilməyəcək gedir. İndi hal-hazırda sizdə otpiska deyilə, biz köməkli dilindən desən, otpiskaya gəlib evizə. Bəli. Neçə günü qalıb getməyə? 31-i getməlidir. Uşaq hal-hazırda aynıb, aynıb? Aynıb, yox. Ölkədə gedən proses budur, bax. Barmağına tikan batmışın biri saxlanılır, amma ürək qüsurlu uşaq xidmətə göndərilir. Azərbaycan Respublikasının prezidenti və adiyyəti qurumlar bundan maraqlanmalıdır. Nəticə verməlidir, belə yola gedə bilməz, mümkündür.